Salam dostlar, növbəti videomuza baxırsınız. Bu gün üçüncü hissə Megalive Pack opening pakları olacaq. Təqribi məndə 40 dənə pak var. Nabor profi, gün oyuncu pakı, çempion pakı, giroy pakları, toti pakları, golkiper pakları, 50 mini nabor zvyöz pakları, puti cross çıxış pakları, bir dənə də bayraq pakı. Bir dənə də uşaqlar qeyd etmək istəyərdim ki, saçlarımızı siz görürsünüz. Hansı oyunçunu dəyişmək fikriniz varsa, kommentə yazınız. Mən də o oyunçunu alacağam, saçlarıma qoyacağım. Oyunçunun qiyməti 150 mindən çox olmasın, zəhmət olmasa. Mən özüm yığacağım pulu və gördüyünüz kimi elə pakisi 50 min ilə özüm də yığmışam. Və sizi çox uzatmaq istəmirəm. Gəl keçək paklarımıza. Gəl birinci başlayaq gün oyuncu pakından. Hansı ki yazılıb ki, düşə bilər elitni. Amma o da şansı çox azdır və açırıq birinci pakımızı və düşür bizə buradan 54. İkinci gün pakı, gün oyuncu pakı və buradan bizə düşür 55 tıpı. Gəliz başlayaq golkiper paklarından. İnanaq ki, bir dənə qızıl düşdüm bizə. Və buradan bizə düşür 64. Üzü hamısı qaradır, heç üzü də heç nə görünmür bu qapışının kameradadır. Və gəl çempion pakını açaq. Hansı ki, bir dənə düşəcək kubok. Və buradan Portuqaliya pis deyil. Oca paklar gedir, yaxşılaşır. Paklarımız açaq giroy pakları. Və qeyd etmək istəyirəm ki, bu giroy paklardan düşə bilər 88 Liboy giroy kartı, məsələn, Ivan Rakitic, Koke, 88 Pierre-Emerick Aubameyang və digər oyuncular. Və buradan 60. Bir dənə də giroy pakı. Buradan bizə düşür Barcelona embleması, uşaqlar, çox yaxşı. İstəyərdim qeyd etmək ki, bu emblema 20-15 min qiymətdədir və orada demək olar ki, bizdə 60 minimiz var. Və bir dənə giroy pakı 67. Bir dənə də sıra giroy pakını buradan bizə düşür 62. Növbəti pakımız buradan bizə düşür Arsenal embleması, o da çox yaxşıdır, 10 min qiyməti var. Dünən girib baxmışdım o emblemanın qiymətinə və pakdan 63. Yenə də pak açırıq, giroy pakları. İçindən düşür 67. Bir dənə də açırıq. Buradan bizə düşür 62. Və 2 dənə giroy pakı qaldı. Görək ki, nə çıxacaq. Və buradan bizə düşür 63. Bir dənə də giroy pakı. Villarreal'ın embleması çox yaxşı. Uşaq 30 minimiz var bu plan paklarından. Və çox yaxşı. Və bir dənə də axırıncı giroy pakımız. İnanaq ki, buradan çox yaxşı bir kart bizə düşəcək və 65. Təəssüf. Bizdə indi qaldı toti pakları. Hansı kişindən düşə bilər? Liboy polzashitnik, orta müdafiələrindən Liboy. Və 76 çap, qızıl, çox yaxşı. Belə pakdan qızıl çox yaxşıdır məncə. Və bir dənə də pak 68. Növbəti pakımızı açırıq. Bizə buradan düşür 69. Üçüncü toti pakımız düşür oradan bizə 66. Növbəti toti pakımız oradan bizə düşür 65. İstəyərdim ki, bir həftə düşsün qızıl kart. Və qənədə 76 çox yaxşı.
qızıllar düşür gedə-gedə bizə. Və uşaqlar, istəyərdim sizə demək ki, 8 gündən sonra atak modun verəcəklər jetonlar, hansı ki, o jetonlarla siz ala bilərsiniz. Paulo Dybala 52 jetona, Perin 31 jetona, Mkhitaryan 88, Arturo Vidal 110 jetonla. Və gördüyünüz kimi paklarımız gedə-gedə azalır. Və buradan bizə düşür 66. Növbəti pakımız, tots pakımız. Buradan bizə düşür 65. 2 dənə tots pakımız qaldı. Buradan bizə düşür 65. Tots pakını açırıq. Buradan bizə düşür 65 dənə də. Bir dənə də tots pakımız. Buradan bizə düşür 65 SK. Uşaqlar gördüyünüz kimi bizə qaldı Puçka Roskaşı pakları. Və buradan bizə düşə bilər 20-25 min pul. Buradan bizə düşür 100. Və bir dənə də pak buradan bizə düşür 500. Növbəti pakımız. Və düşür bizə buradan yenə də 500. Bir dənə də pak bizə 750. Bir dənə də sırıq pak. Hardan bizə düşür? Yenə də 500. Bir dənə də pak və 100. Axıncı Puçka paklarımız qaldı. Və buradan 250. Axıncı Puçka paklarını açırıq və bizə buradan düşür 1250. Çox yaxşı. Bizə qaldı ən yaxşı paklar demək olar. Gəl başlayaq nabor flagidən. Hansı ki düşə bilər Liboy flag, Quadradonun Kolumbiya bayrağı, Lewandowski Polşa pakı və digər oyuncuların bayraqları. Buradan elə qeyd edilən kimi Lewandowski'nin bayrağı bizə düşür. Bizdə qaldı nabor profil pakı. Hansı kişidən düşə bilər qırmızı kart və mən inanıram ki, bu pakın içindən bizə qırmızı kart düşəcək. Gəl başlayaq birinci slotdan və axıncı slotu açaq. Birinci slot 70 heçlə. Bizdə qaldı nabor zviyoz. Hardan mən açmışdım bir dənə pak. İçindən düşmüşdük qırmızı LFD De Rossi və inanaq ki, bu yenə də faktında bizə düşəcək qırmızı kart. Həmənki kimi gələk birinci və axırıncı slotları açaq. Görək bizə hansı kart düşəcək. 65, 53, 70, Tottenham pis deyil, 73, 72, 71, pis deyil pak. Tottenham'da 10.000 qiyməti olar və qızıl oyuncuların da hərəsini 2.000 saysaq, 20.000 bu pakdan da biz qopardırıq. Və uşaqlar, məncə bu ilə bu qədər. Yadınızdan çıxmasın kanalımıza abunə olmaq, likelar qoymaq və yadınızdan çıxmasın ki, hansı oyuncunun saçlarımda dəyişim, o oyuncunu da kommentdə yazarsınız. Onun üçün qiyməti bir dəfə təkrar eləmək istəyirəm ki, 150 mindən çox olmasın. Və uşaqlar, bir dənə də söz qeyd etmək istəyərdim ki, bizim kimi FIFA Mobile oğlan çəkən kanalımıza, o kanala da yazılan, o kanalın adı Foot Life-dir. Çox yaxşı bir oğlandır, adı da Hüseyndir, mənim dostumdur. Və onda da 37 patbişik var adamı. Və yadınızdan çıxmaz bizə də abunə olmaq. Uşaqlar, bu ilə bu qədər. Özünüzü qoruyun, o birisi videomuzu gözləyin. Sağ olun, salamat qalın.